Ermənilər hər zaman saxta tarix yaradır. Uydurma soyqırımı iddialarını dünyaya car çəkərək beynəlxalq ictimaiyyətdə yazıq millət təsəvvürü yaratmağa çalışır. Bu saxta tarixlərdən biri də 1915-ci ilin 24 aprel hadisələridir. Təqvimdə bu günü özlərinə soyqırım günü seçiblər. Ortada nə fakt var, nə sübut və əslində dünyada bunu yaxşı bilir. Təqvimdə 24 aprel ermənilərin dünyaya sırmağa çalışdığı növbəti saxta tarixdir. İllərdir haqqında danışılan və heç bir sənədi, sübutu olmayan dırnaqarası erməni soyqırımı. Uzun illər ermənilərin türklərə qarşı törətdiyi qırğınları, soyqırımları tanımayan, görməzdən gələn qərb, olmayan israrla erməni soyqırımına dair birtərəfli şərhlər verir. Bu soyqırımı tanımaqla türkləri dünyada gözdən salmağa çalışır. Təəssüflər olsun ki, bu saxtakarlıq illər ötsə də yorulmadan davam etdirilir, təxribatlara cəhd olunur. Elə ötən gün İrəvanda qondarma erməni soyqırımı münasibəti ilə təşkil olunan yürüşdə Türkiyə və Azərbaycan bayraqları yandırılıb. Aron Andonyan yazır ki, məndə Nəyim Paşanın məndə verdiyi sənədlər var. Sual olunur, sənədlər verdir, sənədlər yoxdur. Şəkilləri verdir, şəkillərin əsli yoxdur. Qəribəsi odur ki, ilk dəfə 24 aprel müraciətlərini edənlərdən bu coğrafiyada yaşananları soyqırım ifadəsi ilə xatırlayan 1981-ci ildə ABŞ prezidentlərindən Ronald Reagan olub. Amma bu xəbəri təksib eləyən elə onun hüquq məsələləri üzrə müşaviri Bruce Felin bildirib ki, 1915-ci ildə ermənilər 2 milyon Osmanlı türkünü qətlə yetirib. 1981-ci ildə həmin məsələ Ağ Ev tərəfindən araşdırılıb və saxta erməni iddialarının əsassız olduğu sübuta yetirilib. 24 Nisan tarixi aslında ermənilərin türklərə yaptığı soyqırımın üstünü örtmə zaman dilimidir. Ermənilərin işi gücü soyqırım yapmaqdır. Hınçak taşnak çetelerini bu millet zihninden hiçbir zaman silmeyecektir. Azərbaycanımızın 44 günlük vatan müharibəsi bunlara bir özel dərsdir. İnşallah o dərsi almışlardır. Bu tarixində son olacaq. Nə üçün? Artıq ermənilər də dərk eləmədilər ki, həmişə qərb onları şirinlikləndirib, ortada erməni özü qalıb. Özdən nalac qalıb. Yenə də Türkiyə möhtac olub. Necə ki, 18-ci ilə dövlət yaradılanda bütün o torpaqları bizlər vermişik. Fakt olmadan tarix olmur. Uydurduqları, saxta iddiaları, mifləri artıq yavaş-yavaş ifşa edirik. Vaxt gələcək bir müddət əvvəl dilləri ilə özlərini ifşa edənlər dırnaqarası soyqırım tarixini də tarixə qovuşduracaqlar. Şəlalə Qaşirinova, Əli Ələkbərov, ATV Xəbər.